Bugünkü məhkəmə iclası Akif Qurbanovun barəsində seçilmiş həbs qətimkan tədbirinin müddətinin uzadılması idi. Bununla bağlı təqdimat və vəsatət verilmişdi istintaq orqanı tərəfindən. Məhkəmə də təmin elədi. Baxmayaraq ki, bizim həbsin davam etdirilməsi üçün heç bir hüquqi, praktiki əsas olmamasını çatdırdıq məhkəməyə. Bundan başqa bütün digər dəlilləri, işin sifarişli olması məsələsi və s. və s. Həbsin davam etdirilməsi üçün zəruri olan qanunvericiliyin tələb etdiyi heç bir sübutlar təqdim olunmadı. Sadəcə formal olaraq 5 dəqiqənin içində məhkəmə belə bir qərar verdi ki, Akif Qurbanov oktyabr ayının 6-sına kimi 6 oktyabrə qədər həbsdə qalacaq. Özü elə işin siyasi xarakteri barədə danışdı. Sifariş ilə həbs olunur, sifariş ilə saxlanılır, həm özü, həm toplum işi üzrə həbs olunan digər şəxslər, ümumilikdə işin özüdür, siyasi işdir, hüquqi. Bu sual izləfinin barəsində həbs qətimkan tədbirinin uzad olmasından bağlı vəsitə tədbirindən daxil olmuşdur. 3 ay müddətində uzad olması istənilirdi. Yəni 6 oktyabr 2024-cü il tarixinə qədər məhkəmə vəsadəti olduğu kimi tam təmin etdi, yəni 3 ay həbs qətimkan tədbirinin müddətini uzatdı. Biz deməli uyğunumuzdan istifadə edərək həm də evdə saxlı alternativ qətimkan tədbir olunmasını xahiş etmişdik. Yəni o vəsadət də təmin olunmadı. Ruslan İzzətli barəsində seçilmiş həbs qətimkan tədbirinin müddəti daha 3 ay, yəni 3-6 oktyabr 2024-cü ilə qədər uzadıldı. Özü, yəni vəkilin dediklərinə qoşulduğunu bildirdi, müdafiə əlində belə deyil. Müdafiə tərəfinin mövqeyindən ibarətdir ki, Ruslan İzzətlinin kanalda və həbsdə olmasına, barədə həbs qətimkan tədbirinin seçilməsinə və indiki halda uzadılmasına heç bir prosessual əsası cümlədən deyilmiş iddiama dair ilkin sübutlar məzmunusu mövcud deyil. Mövqeyimiz bundan ibarət olur, Ruslanın özü mövqeyi bundan ibarət olur.